Salam dəyərlilər izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günlərdə mən sizə yeni satışa çıxan mənzilimizi təqdim edəcəm. Mənzilimiz gözəl təmirlidir. Mənzil gözəl təmirli bir mənzildir. İlk öncə olaraq mənzilimizin yerləşməsi haqqında məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda, 77 nömrəli məhəllənin son stansiyaftasında yerləşən yeni tipdə yerləşir. Mənzil 19 kvadrat metrə 2 otaqlı. Əzizim ətrafdakı yerli əhali. İndi isə ətraflıcha izləyirik əziz dostlar. Gördüyünüz bu mənzərə dərinlik qorusztasıdır. Biziki giriş qapısı qarşlayır, qabaq istilə bir işdən sonra bizə qaydır. Bu çatımız yerləşdirilib. Məhz ilimiz yüzü 100 kvadrat sahə maili qanun çərçivəsindən ibarətdir. Bura gördüyünüz mənzərə dərinlik qorusztasıdır. Də, də sanitar qovşaqlar var. Bir də təzə məni ətrof olaq. Sanitar qovşaqları. Gördüyünüz kimi tam aksesuarların təchiz olunmuş sanitar qovşaqlarımız tam istifadəyə hazır vəziyyətdədir. Mənzilimizdə təmirdən sonra bir müddət yaşayış olub. Hələ hazırda mənzildə yaşayış yoxdur. Bura bizim digər sanitar qovşaqımızdır. Çok güzel zövbeler təmir edilmiş Duş kabin Aksesuarlarının tersi soyunur Santal koşan döşemez granitler Aksesuarların var nəzimləcə. İndi, nəzimləcə olur. Burası, Şimdi sadece Tavayı sefer edin Dış sahası var sahası var Dış sahası var Dış Burası bizim Bizə xoş gəlmisiniz, yərləşirik. Yətdir indisə məhduman belə bir təklifımız var. Döşəmələr yalnız döşənilib. Mənzilin sənədi düz evet, xarışdır. Mənzil də daimi şərt təminatı daimidir. Bura isə bizim mənzilin garderob otağıdır. Gördüyünüz kimi geniş garderob otağı var. Burada belə bir şkaflar da yığılıb garderob otağında. Mənzildə bəzi şəxsi əşyalar var, hamısı çıxarılacaq. Alıcıya tam boş vəziyyətdə təhvil veriləcək mənzil. Bura isə bizim digər yataq otağımızdır. Gördüyünüz kimi Yetərincə sahəyə malik belə bir yataq otağımız var. Mənzil ideal təmirlidir, nəzərinizə çatdırım. Təmirdən də sonra bir müddət mənzildə yaşayış olub, hal-hazırda da mənzildə yaşayış yoxdur. Bu yataq otağımızdan da eyvanımıza çıxışımız var. Belə bir eyvanımız var can balkondan bağlanılıb, şüşə pəncərlərlə bağlanılıb bankol. Əziz izləyicilər, mənzilin istilik sistemi kombidir, kombi aparatı var, radiatorlar quraşdırılıb, hər bir şey işdə vəziyyətdədir. Bura isə mənzilin qonaq otağıdır. Mətbəxlə qonaq otağı bir hissədə yerləşdirilib. Gördüyünüz kimi mətbəx mebeli qarşı tərəfdə yerləşdirilib. Çox zövqlü təmir olunub mənzilimiz. Gördüyünüz kimi mənzilin qabağı açıqdır. Şəhər görüntüsü var mənzilin. Şəhər mənzərədən ibarətdir. Əgər müştənin istəyinə uyğun mətbəxi ayırmaq istəsə, bu hissədən mətbəx ayıra bilər, qarşı tərəfdən. Ayrıcı giriş yarada bilər. Bu hissədən bölüb mətbəxinin girişini ayıra bilər istə müştərinin istəyinə uyğun. Əziz izləyicilər, mənzilin qiyməti aşağıda şərt bölməsində qeyd olunacaqdır. Əziz izləyicilər, videomuzu izlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşənədək. Mənzilin qiymət aşağıda şərh bölməsində qeyd olunacaqdır. Həmçinin əlaqə nömrəsi də qeyd olunacaqdır. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşənədək.